Salam, ən dadlı badımcan salatı hazırlayıram. Rəngli və acı biberləri nazik uzun doğrayaq. Badımcanları ala yarımçıq soyub onları da eyni qaydada doğrayaq. Formaya əlavə edib üzərinə duru yağ gəzdirək. Sobaya yerləşdirib qızarana dək bişirək və biberlərin üzərinə əlavə edək. Kökü xüsusi rəndə yardımı ilə rəndədən keçirdək və ya nazik uzun doğrayaq. Qırmızı soğanı yarı halqa şəklində doğrayaq. Tavaya çox az duru yağ əlavə edib soğanları 1-2 dəqiqə bişirək. Daha sonra kökü əlavə edib 1-2 dəqiqədə birlikdə bişirib ümumi kütlənin üzərinə əlavə edək. 4-5 sap xırda doğranmış yaşıl soğan, 2 diş sarımsaq, 1 xörək qaşığı soya sosu, 1 çay qaşığı duz, qara isyot, 1 çay qaşığı keşniş toxumu və qovrulmuş küncüt səpib salatı qarışdıraq. Servis boşqabına töküb nuş edək. İnanılmaz ləzzətlidir, mütləq hazırlayın. Mən gedim yeyim, siz isə bilirsiniz nə etmək lazımdır.